Caparidze'nin adını daşımağa başladı. Sonraki dövrdə yenə adlar dəyişdi. Biz bu barədə hələsə məlumat verəcəyik. Hələlik isə 1898-ci ildə Bakı milyonçusu Zəkiyevin 3 mərtəbəli əzəmətli mülkü Səlimxanovun 2 mərtəbəli mülkünün yanında inşa olundu. Diqqət yetirin, nə qədər gözəllik var, nə qədər qeyri-adilik var bu əzəmətli mülkdə. İlk olaraq onun eyvanlarına diqqət yönətmək istərdim. Daş bina üzərində taxtadan inşa olunmuş eyvanlar çox gözəldir və Bakıda demək olar ki, Şüşəbənd stilində inşa olunmuş ilk eyvanlar məhz Zəkiyevin mülkündən başlanır. Binanın, qeyd etdiyim kimi, 3 mərtəbəsi biri naxışlarına görə digərini tamamlamır. Tam fərqlidirlər, onların üçü də ayrı-ayrıdır. İkinci mərtəbədə iki taxtadan şüşəbənd bu binaya xüsusi bir gözəllik bəxş edir. Daş üzərində işləmələr, simmetriyaya tam riayət olunması, giriş qapısının tən ortada olaraq yuxarılara açılan hissələri və eləcə də pəncərələrin tam bir-birini təkrar etməyən formaları bu binanı şəhərin bu hissəsinə xas olan ən gözəl binalardan edir. Belə bir film var, Bakı Eyvanları. Bu film görkəmli kino rejissor Arif Babayevin xatirəsinə həsr olunub. Senari müəllifi Əhməd bəy Aşurbəyovun senarisi əsasında Zaur Məhərrəmov Bakıya bir vurğunluq ifadə edib və bu filmdə həmin bu Şüşəbənd bir neçə dəfə gözlərimiz önündədir. Bir qədər romantika var, bir qədər gözəllik var və bir də tarixə bir baxış var bu filmdə. Nə yaxşı ki, Zəkiyevin mülkünün bu gözəl hissələri lentə alınıb. Uşaqlıq dövrümün xatirələrini canlandırıram. Çox qeyri-adi hisslər keçirirəm bu küçə haqqında, mənə doğma olan bu küçə haqqında danışarkən. Mikhailovs küçəsi 5-7. İndi bura Əziz Əliyevin adını daşıyır. Tarixən küçə 1880-ci ildən abadlaşdırılmağa başlayıb. Abadlaşdırılan küçədə ilk tikilən binalardan biri məhz hal-hazırda qarşısında dayandığım 1880-ci ildə tikilməyə başlayıb. 1890-cı ilə qədər 10 il ərzində 3 mərtəbəli, bir o qədər də dəbdəbəli olmasa da, amma özünə məxsus səliqə və səhmana və bir də bir qədər standart formalardan kənara çıxması ilə əlamətdardır. Diqqət yetirin. Birinci mərtəbə hər zaman olduğu kimi ticarət köşkləri üçün nəzərdə tutulmuşdur. İkinci və üçüncü mərtəbələr yaşayış üçün tikilmişdir. Diqqət yetirin, ikinci mərtəbə üçüncü mərtəbəni qətiyyən təkrar etmir və eyvanların ölçülərində də bu özünü biruzə verir. Naxışlar üzərində işləmələr bir qədər çox deyil, amma çox ciddidir. Pəncərələrin formaları ikinci mərtəbədəki və üçüncü mərtəbədən tamamilə fərqlidir. Amma ümumi bir ansambl buranı çox gözəl edir. Bir daha qeyd etmək istərdim ki, Mikhailovsk küçəsində 5-7, indiki Əziz Əliyev 7-9 ünvanında yerləşən bu mülkdə, bu küçəyə bir rəng qatan, bir kolorit yetirən mülklərdən biridir. Hər bir daşın öz yaddaşı, Mikhailovsk küçəsi 9
ünvanı çox böyük bir ərazini əhat edir. 1899-cu ildə Yozef Qaslavskinin layihəsi əsasında çox uzun bir bina inşa edildi. Bu mülk sonradan Mikhailovsk sıraları deyə adlanırdı. Birinci mərtəbəsi bütün küçə boyu müxtəlif ticarət obyektləri üçün nəzərdə tutulmuşdu və o zaman da burada çox bahalı və dəbdəbəli mağazalar yerləşirdi. Üçüncü mərtəbə daha çox yaşayış üçün və ofislər üçün nəzərdə tutulmuşdu. İkinci mərtəbə isə birinci və üçüncü mərtəbəyə nisbətən çox da hündür deyil və bütün sıra boyu yarım göz şəklində olan pəncərələrlə əlamətdardır. Naxışları çox olmasa da, amma çox maraqlı arxitekturası var. Və demək mümkündürsə, Mikhailovsk sıraları Bakının ən uzun olan küçələrindən və ən uzun mağazalar olan binalarından biri hesab olunur. Təxminən 5 pəncərə Azərbaycan çörəyi dükanına məxsus idi. Oradan aldığım 10 qəpiyə olan kişmişli bulkalar, əvvəlcə 29 qəpiyə olan yarım boz rəngli undan hazırlanmış baton çörəkləri, sonradan 35 qəpiyə digər bir baton, ən çox isə üstünə xaş-xaş səpilmiş gəncə çörəyi 45 qəpiyə olardı. Biz buradan alardıq. O zamanlar çox uzun ölçüdə, nazik və uzun ölçüdə lavaşlar var idi. Onların dadı indiyə qədər damağımdan getməyib. İçəri daxil olarkən orada satılan şirniyyatın da ətri hər zaman burnumdadır. Sirdaş. Mikhailovsk küçəsi ilə tanışlığımız yenə də davam edir. Mikhailovsk küçəsi 4 ünvanda yerləşən 4 mərtəbəli əzəmətli mülk. Diqqət yetirin, digər mülklərdən çox fərqlənir. 1911-ci ildə Dadaşovlara mənsub olan bu bina özünün formaları ilə tam fərqlidir və arxitekturada, Bakı arxitekturasında ilk dəfə yarım dairəvi eyvanlardan məhz bu binada istifadə olunub. Daş üzərində işləmələr bir o qədər çox olmasa da, həmin o ciddi stil bu binaya xüsusi bir görkəm verir. Maraqlıdır. Bina uzun zaman orada yaşayan və fəaliyyət göstərən insanlarla əlamətdar olub. 1992-ci ilə qədər binanın ikinci mərtəbəsində müəllif hüquqları agentliyi fəaliyyət göstərirdi. Həmçinin bu binada görkəmli dövlət xadimi Əziz Əliyev yaşamışdır. Və məhz onun şərəfinə bu küçə hal-hazırda Əziz Əliyevin adını daşıyır. Növbəti sizi tanış etmək istədiyim mülk 1896-cı ildə Mikhailovsk küçəsində inşa edildi. Simonsanın layihəsi əsasında 2 mərtəbəli ciddi, klassik formaları özündə ehtiva edən mülk bax budur. O da 3 küçəyə açılır. Mikhailovsk küçəsi, Baryatinskaya küçəsi və bir də Olginsk küçəsinə açılan hissələri var. Bina tam düz bucaqlı formasında deyil, bir qədər mailli var. O da bu yerin formasına, reliefinə uyğun olaraq seçilmiş bir arxitektura üslubudur. Və onu da qeyd edim ki, bu cür binalarda mənzillərin formaları da bir qədər qeyri-adi olur. Giriş qapılarına gəlincə isə həm Mikhailovsk küçəsi tərəfdən, həm də Baryatinskaya küçəsi tərəfindən onun giriş qapıları var. Eyvanları, pəncərələri, pəncərələrin üstlərində olan naxışlar və daha çox yuxarı mərtəbələrdə olan xüsusi arxitektura naxışları bu binaya xüsusi bir gözəllik, xüsusi bir zövq verir. Sadəcə olaraq dayanaraq onun gözəlliyindən zövq almağa dəyər. Ən adi Avropa mədəniyyətinə, Avropa arxitektura üsuluna xas olan xüsusiyyətlər də yerli Azərbaycan memarlarının qarışıq bir işinin tam təzahürü kimi də qəbul etmək olar. Sırf Bakıya xas olan 2-3 mərtəbəli binalar fonunda o yaxınlıqdakı 4 mərtəbəli binadan bir o qədər də geriyə qalmır. Bəlkə bu küçənin formasına görə onu daha çox tamamlayır. Sütunlar üzərindəki o daş kəsmələr, eləcə də binanın birinci mərtəbəsindəki iri vitrinli ticarət obyektləri də burada çox məşhur olub. Bu yerdə daha bir xatirəmlə bölüşmək istərdim. Bir zamanlar burada birinci mərtəbədə gördüyünüz həmin o firma mağazasının yerində böyük bir dərzi emalatxanası vardı. 1985-ci ildə
toyum ərəfəsində mənim bəylik kostyumu, bax bu yerdə tikib hazır etmişdilər. Xoşuza gəlmədik. Salam əleyküm. Əleyküm əssalam. Mənə kostyum lazımdır. Ölçüsü 50 rostlu dön. Rəngi? Mümkünsə boz. İş yolu ya toy bayramçı? Toy bayramçı? Oldu baş üstə. Jiletlə ya jiletsiz? Jiletlə olsa laf əla olar. Necə istəyirsiniz? Yugoslavya, Fransa, Gollandiya, Polşa, Bolqariya. Sizdə... Özümüzünki necə? Valadarski fabrikası. Valadarski? Mümkünsə. Özüm ölüm yoxdur. Dört tənəsini almışdıq, axırıncı yoldaşa qismət oldu. Neynəmək olar, fabrik çatdırmır. Gələn kim uxtarır, tələbat böyüdür. Yugoslavya, Belçika, Gollandiya, Finlandiya, Portugaliya, Fransa, Yaponiya, İngiltərə. Sağlığına geyinəsiniz. Çox sağ ol. Sağ ol. Xoş gəldiniz. Sirdaş. Bu küçə Haşimov döngəsi adlanır. O, bu binanı inşa etdirmiş məşhur Bakı milyonçusu Hacı Baba Haşimovun şərəfinə belə adlandırılır. Yuxarıdakı meydan da Haşimov meydanı, daha sonraki dövrlərdə Dumskaya, yəni Duma meydanı kimi tanınmışdı. Haşimovun əzəmətli mülkü haqqında söhbətə keçməzdən öncə, bax bu yeri sizə bir daha Azərbaycan filmlərindən birində göründüyü kimi xatırlatmaq istərdim. Mənim səhvim nədədir? Ondadır kədin səni qoyurum, öz ağlınla durub oturasın. Bağır ağaç! Qıran əmrəsi ilə say! Ayca! Çağırlar! Dayan, çağırlar! Amı gedib qeyd stoluna yaxınlarsın! Mənə bax, hey! Niyə qanunu pozursunuz? Kim sizə ixtiyar verir ki, hökumətin qanunu pozursunuz? Kimdə qanunu pozan, abacı? Birinci elə siz! İnvalidi fronta aparırsınız. Görün bunun üstündə mən sizi tuturam ya yox. Abacı mani olmayın, bunu bura kim bıraxır? Əşk qışqırma üstümə bircə, arvadın zadın döyləm sənin. Demişim, deyəcəyim də. İndi də başlamışsın invalidləri fronta aparırsınız. Ay anam, abacım, nə invalid, hansı invalid? Göstərin o invalidi mənə görüm.